Salam hörmətli izləyicilər. Bugünkü mövzumuz ürək damar xəstəliklərinin vaxtında qarşısının alınmasıdır ki, gələcəkdə hər hansı ciddi bir fəsad gətirib törətməmişdən öncə vaxtında qarşısının alınmasıdır. Biz bilirik ki, ürək damar xəstəliklərindən dünyada hər il 20 milyondan çox insan dünyasını dəyişir. Ürək damar xəstəlikləri ümumiyyətlə ölüm arasında dünyada birinci yeri tutur. Necə eləmək olar ki, ürək damar xəstəliklərinin vaxtında qarşısı alınsın, bu sürəti zəiflədilsin. Ümumiyyətlə, ürək damar xəstəliklərini gətirib çıxardan bir çox səbəblər vardır ki, bunlar içərisində düzəldilə bilən risk faktorları və düzəldilə bilməyən risk faktorları vardır. Düzəldilə bilən risk faktorlarına bunları məsələn siqaret, alkoqol, oturaq həyat, düzgün qidalanmamaq kimi risk faktorları vardır ki, bunlar insanın öz əlindədir. Hər an bu risk faktorları düzələ bilər. İkinci, düzəldilə bilməyən risk faktorları onlardır ki, məsələn, təzyiq, şəkər. Bunlar insan özündən asılı deyil, amma bu xəstəlikləri vaxtında müdaxilə olunub qarşısı alındıqda ürək damar xəstəliyi riskini 2 dəfədən çox azaltmaq olur. Başlayaq birinci xolesterindən, hansı ki, xolesterin qan damarlarının daralmasına səbəb olur və infarktın, insultun əsas səbəbindən biridir. Bu qarşısını necə almaq olar? 20 yaşdan yuxarı hər bir şəxs hər 5 ildə bir öz xolesterin səviyyəsini analizlər verməklə müəyyən edə bilər. Və bu səviyyə normadan yüksək olduqda vaxtında qarşısını alıb ya medikamentoz və ya digər idman sularından istifadə etməklə vaxtında qarşısını almaq mümkündür. Xolesterinin normal səviyyədə saxlanması insult və ürək damar xəstəliyi riskini 2-3 dəfə azaldır. İkincili səbəb təzyiq. Təzyiq xəstələrindən ürək damar xəstəliyi riski normal təzyiq olan insanlara nisbətən 2-3 dəfə çox rast gəlinir. Təzyiq deyəndə nə nəzərdə tutulur? 140-90 üzərində olan civə sütunu üzərində olan təzyiq sayılır. Yəni bu 140-90 təzyiqin altında tutmaq lazımdır təzyiqi. Lakin şəkər xəstələrində fərqlidir. Şəkər xəstələrində bu rəqəm 130-90-ın altında tutulmalıdır. Təzyiq xəstələri vaxtında həkimin təyin elədiyi müalicələri vaxtında yerinə yetirmələri müəyyən pəhriz üsullarından istifadə etməlidir. Məsələn, gündəlik duz qəbulunu 6 qrama qədər azaldılmalı. Həftədə 3-4 gün 30 dəqiqədən az olmayaraq sürətli iti yeriş hərəkətləri icra olunmalıdır. Düzəldilə bilən risk faktorlarından siqaret çəkməni misal göstərmək olar ki, hansı ki biz anadan doğulanda siqaretlə doğulmuruq. Yəni siqareti çəkməyən insanlarda çəkənlərə nisbətən 2-4 dəfə ürək damar xəstəliklərinə az rast gəlinir. Hətta passiv siqaret çəkmə belə, yəni onun tüstüsündən belə passiv istifadə etmə belə ürək damar xəstəliyi riskini 2 dəfə artırır. Oturaq həyat ürək damar xəstəliyi riskini artıran səbəblərdən biridir. O gündə ən azı insan həftənin 4-5 günü 30 dəqiqədən az olmayaraq ürək dönmələrinin sayını artıracaq dərəcədə sürətli iti yürüş və yaxud üzgüçülük və yaxud tenis, idman, futbol kimi idmanla məşğul olmaları ürək damar xəstəliyi riskini 2-3 dəfə azaldır. Qidalardan nəyi tövsiyə olunardır? Qidalarda doymuş yağ turşularından, trans yağlardan az istifadə eləmək, mətbəximizdə duz qəbulunu azaltmaq, yəni gündəlik duz qəbulu 6 qramın altında tutulmalıdır. Yağlardan əsasən bitki yağlarından, zeytun yağından daha çox istifadə etmək, qızartma yeməklərə az üstünlük vermək, tərəvəz və yaşıl bitkilərə daha çox üstünlük vermək önəmlidir. Risk faktorlarından biri də şəkərdir ki, hansı ki bu şəkər xəstələrində şəkəri normada saxlamaq önəmlidir. Çünki şəkər xəstələri biz bilirik ki, məsələn, qadınlarda cavan yaşda şəkərin olması ürək damar xəstəliklərini 4 dəfə artırır, kişilərdə 2 dəfə artırır şəkər xəstəliyinin olması. Bunu vaxtında həkimə müraciət edib dərmanlar, pəhriz və idman hərəkətlərindən
qarşısını almaq önəmlidir. Və sonda bir şey qeyd etmək istəyirəm ki, kişilər üçün 40 yaşın üstündə, qadınlar üçün 50 yaşın üzərində heç bir şikayəti olmasa belə, insanlar 6 ayda bir həkimə müraciət eləməli, müəyyən check-up müayinələrdən keçməli, həkimin tövsiyə elədiyi dərman və müalicələri vaxtında düzgün yerinə yetirməlidir ki, ürək-damar xəstəliyi riski cavan yaşlarda, çox erkən yaşlarda özünü biruzə verməsin və mümkün qədər bu xəstəliyin ağırlaşması gecikdirilsin.